Dilarə xanımla bağlı hökm elan olundu. Gülnarə xanım heç bir şey etmədiyi halda sadəcə şahidi olduğu bir əməl haqda sosial şəbəkələrdə yazdığına görə təqsirli bilindi təəssüf ki və 460 saatlıq islah işlərinə cəlb olunmaq haqqında qərar verildi. Mən başa düşürəm ki, Azərbaycan cəmiyyəti son illərdə o qədər absurd və qəddar qərarlar görüb ki, yəqin ki, müəyyən adamlar hətta mümkün sayırdılar ki, heç bir günah olmasa da Gülnarə xanım da azadlıqdan məhrum edilə bilər və ona görə də yəqin ki, bu qərarı müsbət qarşılayırlar ki, heç olmasa azadlıqdan məhrum edilmədi. Bəli, Azərbaycan reallığı budur ki, heç bir cinayət törətməyən adamın azadlıqdan məhrum edilməməsinə, amma haqsız yerə islah işlərinə cəlb olunmasına biz məcburən sevinməli oluruq. Bu, Azərbaycanda yaranmış repressiv hakimiyyətin mahiyyətindən irəli gəlir. Amma əslində isə biz məsuliyyətli vətəndaşlar olaraq düşünməliyik. Nəyə görə Gülnarə xanım şahidi olduğu bir əməl haqda, konkret olaraq Əziz Məmiyevin polis nəfəri tərəfindən döyülməsi haqqında sosial şəbəkələrdə yazdığına görə bu qədər sərt şəkildə cəzalandırılmalıdır. Nəyə görə? Ölkənin hüquq mühafizə orqanlarını görməyə iş mi yoxdur? Baxın, bu gün çox ağır günlərdən biridir. Savaş başa çatandan sonra artıq Azərbaycanda 40-cı Qarabağ qazisi intihar edir. Nəyə görə bu qədər qəhrəmanımızın ölüm həddinə çatdırılmasını hüquq mühafizə orqanları araşdırmır? İşləri yoxdursa bununla məşğul olsunlar. Sosial şəbəkələrdə belə məsələlər axtarıb tapmaqdansa, bütövlükdə demək olar ki, hüquq mühafizə orqanları səfərbər olunub sosial şəbəkələri izləməyə. Müxalifətçilər nə dedilər, nə yazdılar? Gülnarə xanım nəyə görə cəzalandırılır? Xalq cəfəsinin fəalıdır. Bütün aksiyalarda iştirak edib. Həmin 20 iyul quru sərhədləri açılsın aksiyasında da fəal iştirak edib. İndi onu bu şəkildə ümumi işlərdən, siyasi mübarizəsindən zərərsizləşdirirlər. Əgər onun az yaşlı övladı olmasaydı, daha da sərt qərar verərdilər. İndi o hökmdə elan olunmasa, amma biz başa düşürük ki, əsasən bu nəzərə alınır. Amma nəyə görə belə olunmalıdır? Bu ölkədə, təsəvvür eləyin, milyardlarla xalq malı talan edilir. Onu araşdıran yoxdur. Rəsmən elan edirlər ki, ölkənin ümumi daxili məhsulunun 15%-ə qədəri ilbəil ofşorlara daşınır. Bunu araşdıran yoxdur. İşgəncə ilə adam öldürülür, araşdırılmır. 17-ci ildən bəri tərtər qurbanları, hansılar ki, bu adamlar ki, işgəncə ilə öldürülüblər, həmin o adamlarla bağlı araşdırma hələ də öz hüquqi qiymətini ala bilmir. Nəyə görə ala bilmir? Nəyə görə? Aha, deməli, biz bax, yolu açıq saxlamışıq. İmkanınız varsa kameralarınızı fırladın, göstərin ki, bax, yol açıq. Bax, yol açıq, görürsünüz, yol açıq. Sadəcə indi biz Azərbaycan qanunu uyğun olaraq baş verənlərə münasibət bildiririk. Amma bu münasibət kimlərisə narahat edir. İstəyirlər ki, bu ölkədə hamı sussun. Hamı hamıya xeyir vurar. Məqsəd bundan ibarət. Gülnarə xanım da ona görə cəzalandırırlar. Başqalarını da ona görə cəzalandırırlar. Ona görə bu işdə də məhz polis nəfərinin şikayət edilməsi məsləhət görülmüşdü ki, polislə xalqın arasında qarşı durma yaradılsın. Yoldan keçən də yoxdur, yolda açıldı. Amma buna baxmayaraq, indi mən əsas fikrimi olsa çatdırırım, sizə də xoşdur ki, tez qutarım, fikrimi çatdırırım. Deməli, mani olmuyor. Mən onu vurmamaq istəyirəm ki, ölkənin hüquq mühafizə orqanları, vətəndaşların susturulmasına cəlb olunmamalı. Danışmayan insanlar, günlükündə tartışmalar, o yaxşıdır mı? Yaxşıdır ki, insanlar danışsınlar, müzakirə eləsinlər, etirazlarını bildirsinlər, baş verənlərə münasibət bildirsinlər. Ona görə də hesab edirəm ki, Azərbaycan hakimiyyəti repressiv metodlardan istifadə edəməlidir. Azərbaycan vətəndaşlarının konstitusion hüquqları tapdalanmamalıdır və polis siyasətə qarışmamalıdır. Sağ ol. Sağ ol. Sağ ol. Yaxşı. Qoy.
Neden demediler bu ne? Bu ceza neden ibaret? Kendi sivillerden temsil edecek. Ümmiyet emek Siyasi mənsubiyyətinə görə, yəni ki, ona görə mənim icra eləyəcəm. Xeyr, icra eləməyəcəm. Yalan ayaqlar.